Sevel Bela, bugün ilk dersimizdi. Excel dersi de Excel'in ilk dersi. Var mı? Bir an. Bugünkü temel dersimiz Excel'di. İndi başlayalım hazır Excel dersine. Excel dersi bilirsiniz ki cedvel, daha çok cedvel kurmak için istifade olunur. Demek burada bir çox cədvəl yaradılır. İndi ətraflı olaraq home tabu ilə bir yerdə ümumi Excel haqqında bugün sizə məlumat verəcəm və bəzi home tabında olan yerlərə baxacağıq. Daha sonra gələn dərsimizdən digər tablarını da məlumatını vermiş olacağım. Ve önce sizi sayfa ile işçi vereğine tanış etmek istiyorum. Bu halde gördüğünüz sayfa işçi vereğidir. İşçi, yani işçi vereğidir. Bu aşağıda olanlar da başka, yani burada aşağıda yazıp sheet 1. Yani halde birinci işçi vereğinde. Buradaki üstte üzerine vursa bir neçe işçi vereği əlavə edebiliriz. Gördüğünüz şimdi bakalım. Gənclər haqqında bir neçə işçi vərəqi əlavə edə bilərik. Sonsuz sayda işçi vərəqi əlavə etmək olur. Lakin standart olaraq çox vaxt 3 dənə işçi vərəqi olur. Yəni köhnələrdə, köhnə versiyalarda 3 işçi vərəqi burada görsənmiş olur. Sonsuz sayda isə işçi vərəqi əlavə edə bilərik. Daha sonra bu hal-hazırda burada gördüyünüz abi, deməli xananın adıdır. Hansı ki hal-hazırda dayandığımız xana, yəni cari xana. Bu dayandığımız xana da burada dayandığımız xana cari xanadır və burada da dayandığımız həmin o cari xananın adı göstərilir. Ki siz, biz hal-hazırda hansı xananın üzərində gördüyünüz kimi baxın. B7-ni göstərir hal-hazırda Y13-dəyəm. Xananın adı da sətir və sütunun kəsişməsində kəsişməsidir. Yəni 13-cü sətirdəyəm və Y xanasındayım. Və ona görə də mənim xananın adı Y xanasıdır. Daha sonra bura düstur sətridir. Hansı ki müəyyən toplama, çıxma, hansı bir düsturdan istifadə edəcəksə, həmin düsturu bizə burada göstərəcək ki, bu düsturdur. Bura dediyim kimi hərflər yazılan yer sütun, rəqəmlər yazılan yer isə sətirdir. Daha sonra bunlar da hərəkət zolağıdır, sağa sola və bu tərəfdə yuxarı aşağı hal-hazırda heç nə olmadığına görə yuxarı aşağı enirik, sağa sola gedəsi yerimiz yoxdur. Yəni çox da çevrilmir, çünki heç nə yoxdur. Deməli, bizə burada sətri sütunu dedik. Demək ki, bu işçi vərəqində İşçi vərəqinin adı, yəni hal-hazırda bura yazdıq, baxın, book 1 Excel. Bu işçi vərəqinin adı 11 simvoldan artıq, 31 simvoldan artıq ola bilməz. Bunun artığına icazə yoxdur. Daha sonra işçi vərəqinin adında qoşa nöqtə, drop, sual, ulduz, transkripsiya kimi işarələr istifadə oluna bilməz. Chat bölməsində yazmağa çalışacağım hazırlardır. Baxın. Demek, qoşa nöqtə. Aha, baxın bu yani Excel nə düzəltdiyimiz hər hansısa bir işçi vərəqinə ad vermək istəyiriksə, hal-hazırda yazdığım simvollardan istifadə edə bilməliyik. Daha sonra drop. Baxın, bu transkripsiya işarəsi var. Ondan istifadə etmək olmur. Hal-hazırda yaza bilməyəcəm. Yazmayacaq çünki gördüyünüz kimi. Mən onu sizə yazıb qrupa göndərəcəm. Amma yenə də fikrinizdə olsun. Daha sonra eyni zamanda da işçi vərəqinin adını boş saxlaya bilmərik.
Hə, tre altdan xətt onlar. Yəni dediyim simvollardan başqa başqa simvollar əlavə etmək olar. Bu simvollar qoyulmur. Niyə? Misal üçün dropdan bölmə kimi istifadə olunur və yaxud da ulduz vurma işarəsi kimi istifadə olunur. Ona görə onlar yəni qoysaq bizə error verəcək ki, bunu eləmək olmaz. Bu işarəni qoymaq olmaz. Yəni istəyirsiniz qoyub yoxlaya bilərsiniz. Sonra işçi vərəqin adını boşda saxlamaq olmaz. Yəni nəsə yazmalıyıq adına və yaxud da özü kimi book 1 olaraq susmaya görə verildiyi kimi də qeyd eləyə bilərik. Daha sonra deməli Excel-dəki bu sətirlərin maksimal sayı 220-dir. Sütunların sayı da 2 üstü 14'dür. Sətirlər demək gördüyünüz kimi ədədlərlə işarə olunur. Sütunlar hərflərlə işarə olunur. Və hərflər də ingilis əlifbasıyladır. Yəni latın əlifbası da belə deyək. Və orada 26 dənə hərf olduğuna görə, əgər biz davam etmək istəsək, daha sonra yəni gəlir elə bil ki, bu getdikdən sonra gəlir A, B, sonra A, C, A, D. A'lar bitdikdən sonra gəlir B, A, B, C, B, D. Bu cür davam edir. Yəni sətir əlavə etmək üçün. Burada yoxdur deyə. Burada sadəcə V-yə qədər göstərir. Baxın gördünüz. A, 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 B, A, C. Bu cür davam edəcək. A hərfində 26 dəfə istifadə etdikdən sonra keçəcək B hərfinə. B hərfində 26 dəfə istifadə etdikdən sonra keçəcək C belə yəni. Sətir sütun sayını deyim. Sətir sayı 2 üstü 20. Sütun sayı isə deməli 2 üstü 14'tür. Maksimum yəni o qədər olur. Ondan artıq olmur. Daha sonra deməli xanalar da iki cür olur. Aktiv xana və aktiv olmayan xana. Aktiv xana hal-hazırda hansı xananın üzərindəyisə, yəni bu yaşıl haşiyənin içində olan xana aktiv xanadır. Yəni hal-hazırda orada nəsə yaza bilərik, nə üçünsə istifadə edə bilərik. Passiv xanadakı aktiv olmayan xanada belə deyim, o da ki digər xanalardır. Hansı ki ondan istifadə etmirik. Aha, sonra bura nəsə yazdıqdan sonra ikinci xanaya düşmək istəyirsə yazıb enteri vururuq ki düşsün ikinci xanaya. Yani bu cür bəlli yazıb belə klaviaturada olan yuxarı aşağı nöqtələrindən belə belə gedə bilərik. Ama içine yazdıqdan sonra klaviaturadakı yuxarı aşağı nöqtəyindən keçmək olmaz. Yəni yazdıqdan sonra enteri və yaxud da mışqayla belə digərinə keçməliyik. Bu arada içinə yazı yazmaq istəyəndə də iki dəfə klikləyirik həmin xananın üzərinə və yazı yaza bilirik. Ya da ki F2 düyməsindən istifadə edirik. Baxaq. Deməli belə. Daha sonra deməli seçilməyini də dedik ki, necə seçilir, adını da dedik. Xanaların adları da bir də adlarına baxırıq. Deməli xanaların adları nisbi və mütləq xanalar olur. Hansılar ki, deməli bu xanalar mütləq xanadırsa əgər həmin xananın içinə düstur yazanda deməli nisbi mütləq xana olmaq üçün dollar işarəsindən istifadə olunur. Dollar işarəsini baxın. Aha, baxın bu işarə. Bu işarə qoyuldusa artıq, yəni misal üçün A hal-hazırda Y-dədir də. Xanalarla beyləri burada işte. Misal üçün C 7 xanası da hal-hazırda. Yəni bunun burada yazdığımız düsturun bütün səhifələrə, bütün xanalara tətbiq olunmağını istəyiriksə, bunu mütləq xana edirik. Yəni belə dollar C və dollar yani burada sadece şartı olarak gösteririm. Dollar C dollar C ve dollar 7 yazacağım. Çünkü 7 xanasında yazılır. Ve bu xanaya ne yazsam?
Daha sonra mən həm bu xanada nə varsa artıq həmin onu dəyişmək mümkün deyil. Çünki artıq bura dolar şairəsini qoymuşum və artıq o dəyişilməz olur, belə deyim. Yəni mütləq xanadır. Və burada yazılan düsturları da digərinə tətbiq eləyəndə sırf buradakı kimi yəni sırf burada nə yazılıbsa, digər xanalarda həmin şəkildə. Məsəl üçün, burada cavab 9 çıxıbsa, hər hansı bir tapşırıq halında da cavab 9 çıxıbsa, digər xanalara da eyniylə 9 köçüləcək. Fərq yoxdur, digər xanada cavab 11 alınır, 12 alınır, 13 alınır. Yenə də cavab 9 olaraq köçəcək. Yəni C7 olaraq köçəcək də hal-hazırda yoxdur bu cür. Aha, deməli belə nisbi Müəllim, xana. olar bir sual verim. Bəli, buyurun. Digər xanalar dedikdə, yəni 7-nin daxil olduğu sətirlərdə cavablar, misal üçün, eyni alınacaq, C xanasında olduğu kimi. Sütunda, sətirdə fərqi yoxdur. Hara köçürürəm? Enteri, misal üçün enteri vursam bu aşağı düşəcək də olacaq C8. C8-də də C7-nin cavabı olacaq. Və yaxud da gələcəm burada, misal üçün, bura tətbiq edəcəm. E10-da da C7-nin cavabı olacaq. Amma ümumi bir qrafik kimi qurulur da, misal üçün, bu üçünü əhatə edəm və C-nin sırasında olanlar eyni olur. Çünki C sırasına tətbiq eləyəcəm aşağıya doğru enterinə düşərək. Ona görə də C-nin sırasında olanların hamısında C7-də olan rəqəm alınacaq. Yəni oradan heç alınıbsa digərlərində də eyni şey yazılacaq. Başa düşdüm. Aha, belə. Nisbi xanalardakı bildiyimiz misal üçün A2 xanası, A1 və yaxud da E5 bunlar da nisbi xanadır. Yəni normal bir xanadır. Necə bir dəyişmə etmək istəyiriksə, həmin xanalarda həmin dəyişmələri edə bilirik. Daha sonra deməli sizə nə deyəcəyim, bir dənə də baxım. Hə, deməli bu işçi vərəqi sətir və sütunlara, sətirlər, sütunlar əlavə etmək və yaxud da çıxartmaq bunlara baxaq. Home tabında gəlir burada sales var. Görürsünüz. Sales link qrupu. Həmin sales link qrupunda insert var. Birinci. Buradan insert sheet də bu sheet yəni səhifə deməkdir. Vərəq, sətir, işçi vərəqi. Belə. İş vərəqi. Buradan insert-dən əlavə eləyə bilirik. Gördüyünüz üçün istədiyiniz formada əlavə edə bilir ki, yəni buradakı və burada gördüyünüz işçi vərəqlərindən əlavə eləyək. Bundan baxın gördünüz sağa əlavə etmək, sola əlavə etmək üzərinə vursam mənə yeni sətir əlavə edəcək. Aha. Və eyni zamanda dediyim kimi buradan da üstəgəl işarəsinin üzərinə vuraraq da sətir əlavə edə bilərəm. Bunun da kısa yolu var klaviaturada. O da Shift F11'dir. İkisini birlikte vursa yeni işçi vərəqi açılacak. Ama o kadar ehtiyaç yoktu. Sadece bu aşağıda üstü gelen üzerine basıqda əlavə olmaq. Onu bilsəniz kifayətdir. Digərləri o kadar da vacib deyil. Daha sonra və onu da deyim ki yeni yaranmış xanalar həmişə digər xanalardan çox vaxt, yəni əvvəldə yaranır. Sütunlar və sətirlər, digər sütunlar və sətirlər, yəni bu misal üçün bu sütundayıq və sütun əlavə etmək istəyirəmsə, bundan əvvəllə əlavə olunacaq və yaxud da sətir əlavə etmək istəyirəmsə, bundan əvvələ sətir əlavə olunacaq. Deməli, belə davam edirik. Daha sonra burada yenə sətir və sütun əlavə etmək istəyirsə, yenə sales led qrupu, insert. Insert-də burada baxın. Insert sheet rows yazın. Buradan deməli əlavə edirik. Gördüyünüz kimi. Baxın, gördünüz. Bu yazı biraz aşağı düşdü. Daha sonra buradan da əlavə edə bilirik. Sütun əlavə elədim. Özündən əvvələ bir sütun əlavə elədi və artıq bunlar bir-birindən uzaqlaşdı. Sonra deməli bunları silmək istəyiriksə delete-dən. Yenə sales link qrupu delete. Buradan bildir istədiyimizi silə bilirik.
Burada baxın, sətri silmək, sütunu silmək və yaxud da şəkləni işçi vərəqini silmək. Hansını istəyirsə, delete eləsəm, siləcək, amma hansı mən burada yazmamışam, silməyi istəmirəm. Aha, belə. Daha sonra deməli silinməsini də izah etdik. Keçək xanalar üzərindəki bəzi formatlara. Deməli, xanalar üzərində nələr etmək olar? Unutmayın ki, deməyə nəyisə unutmadım. Səsində yəqin ki, yaxşı gəlir. Sualda yoxdur. Hə. Demək belə, davam edirik. Deməli, xanalar üzərində bəzi verilənlərin formatlaşdırılmasına baxaq. Burada deməli, homeland qrupunda format sales. Burada olmalı. Aha, baxın buradadır. Formatı girdim. Ən aşağıda format sales yazılır. Görürsünüz, yəqin ki, home tabı sales. Land qrupu formatın üzərində kliklədim. Belə bir bölmə açılır və ən aşağıda yazılıb format sales. Onun üzərində vururam. Belə bir səhifə açılır. Xana açılır və bu xananı Ctrl 1 ikisini birlikdə vursaq da, yəni qısa yol olaraq. Budur, ikisini birlikdə klikləsək, yenə eynən bu xana açılacaq və qarşımıza belə bir səhifə açılacaq. Number-dan başlamaq istəyirəm. Burada birinci deməli formatlaya biləcəyimiz, yəni üzərində işləyə biləcəyimiz number, yəni rəqəmlər, ədəd. Burada deməli general var, ümumidir. Yəni burada susmaya görə bütün xanalar həmin bu formatda olur. Daha sonra number-ın baxın general, daha sonra number gəlir. Number da ədədin formatıdır. Burada da ədədlər ümumi təsvir edir. Məsələn baxın. Burada verir. Görürsünüz. Bu bölməyə hardan baxıldı? Aha, deməli, bu bölməyə home tabında onu bilirik, dəyişməmişik tabımızı. Burada sense land qrupu var, həmin land qrupunda format. Formatın üzərinə klikləyirik, belə bir sitə açılır, ən aşağıda format sense yazılır. Onun üzərinə kliklədikdə belə bir xana açılır və hal-hazırda da həmin xananın üzərində işləyirik. Daha sonra currency. Deməli, currency məzənnədir. Buyurun. Valyuta. Daha doğrusu. Sonra aşağısında yazılan isə maliyyə. Maliyyə bilirsə, yəqin ki, dollar, manat, nə bilim, hər ölkənin öz pul vahidini buradan seçilmək olur. Biz bəzən misal üçün deyirəm, hansısa bir manatla verilən pullardır, onu dollara çevirmək istəyiriksə. Buradan qeyd edirik, sonra başqa bir yer var. Oradan da dollara çevirmək üçün, yəni üzərinə qalda artıq o avtomatik olaraq 1.72-yə vurur hamısını və bir dəfə enterə vurduqdan sonra hamısı 1.72-yə vurulub, cavab çıxır bütün sətirlərdə. Həm buradan dolları və yaxud da digərlərini qeyd etmək olur. Burada da gördüyünüz kimi valyutadır. Yenə eyni xanaya ədədin yanına valyuta vahidini əlavə etmək üçündür. Bunlar belə deyim. Bir sözüm. Yəni ki, misal üçün, bura yazmışıq. Bir saniyə, ekrana ədəd yazaq, yoxlayaq. Necə olur? Misal üçün, yazmışıq bura 3500 manat yazmaq istəyirik. Yanına manat yaza bilərik. Amma o manat artıq bizim hərflə yazdığımıza görə Excel bunu manat olaraq qəbul etməyəcək. Excel onu sadəcə mətn olaraq qəbul edəcək. Necə ki, burada 3500-ü qəbul edir, eynən onu da mətn olaraq qəbul edəcək. Heç bir funksiya daşımayacaq. Amma mən gəlib format sales-dən buradan haradaydıq. Hı-hı.
Yer format seçdim. Buradan əlavə etmək istəsəm, artıq buradan hər hansı birini seçə biləcəm ki, yanında əlavə olunsun. Gördüyünüz gibi, bakın aşağıda göstereyim ki artık Azerbaycan markı yanında əlavə olunacak ve belə göstərəcək. Bu da eyni qaydada burada bakın göstereyim. 3500 manat. Sonra keçirik date. Date de gün tarixdir. Hansı ki, hansısa bir sətirə gün tarix əlavə etmək istəyirsə, yenə dediyim kimi özümüz əlimizlə yazmırıq. Çünki biz özümüz yazsaq, o onu mətn kimi qəbul edəcək. Yəni, hər hansı bir funksiya daşımayacaq. Amma bizə bunu mətn kimi yox, buradan qeyd edib yazsaq, artıq o bizim işimizi görəcək. Yəni, misal üçün, nəyisə axtarıqsa, 3-ü 14-cü ay, misal üçün, deyil. Üzərinə vursaq, həmin günü axtaracaq və 14-cü ay nədir? 14-cü, 3-cü ay həmin günü axtaracaq və həmin günə gedə biləcək. Gedib tapa biləcək ki, həmin gün haradaydı. Sonra time-da vaxtı, yəni saati göstərir. Saati buradan. Zamanı tətbiq edir ki, misal üçün, hansı saatda yazılmışdır, artıq onun üstə zamanı özü avtomatik olaraq tətbiq edir. Daha sonra percent, bunu da yəqin ki, bilirsiniz, faizli. Buradan da faizi qeyd etmək olur. Bu aşağıdakı da yanda əlavə sıfırlardır. Görürsünüz, yoxsa yox, mən üzərinə qeyd edir, sıfırlar burada artır. Gördüyünüz kimi. Sonra bu fraction'da kəsirdir. Kəsir formatında yazmaq üçün bu gördüyünüz kimi bu drop əksinə olan, əksinə bu formada çəkiləndə, yəni bunun əksi olanda bu tərəfdə çəkiləndə bölmə drop bu tərəfdə çəkiləndə bölmədir. Belə də yəni kəsri göstərir bizə. Daha sonra demək ki, davam edirik. Gəldik scientific bölməsinə. Bu da deməli elmi deməkdir. Yəni elmi qiyməti necə görsənir? Bizə onu göstərir. Aha, davam edir. Sonra text də mətndir. Xanadakı informasiyanın mətn formasına çevirir. Nə varsa oradan onu mətn formasına çevirəcək. Yəni yazı, bu yazıdır deyə. Belə, davam edirik. Sonra special-da xüsusi deməkdir. Bu da əlavə bir formatlar tətbiq eləmək üçün istifadə olunur. Misal üçün, post indeksi yazmaq olur və yaxud da hər hansı bir təhlükəsizlik kodu yazmaq olur. Bunun üçün telefon nömrəsi və yaxud da sosial bir təhlükəsizlik nömrəsi qeyd etmək üçün, hər hansı bir kod qeyd etmək üçün buradan istifadə olunur. Gəldik ən sonuncu custom-a. Custom-sı da deməli formatlar fərdləşdirilir. Yəni artıq buradan fərdi olaraq nəyi necə yazmaq istəyiriksə özümüz seçirik və hər hansı birini təyin etmiş oluruq. Və seçdikcə də yuxarıda göstərir ki necə yazılsın. Gördüyünüz kimi dollar kimi göstərdi. Da belə. Artıq onu da seçdikdən sonra OK düyməsinə vurub və burada istədiyimiz formanı qoyduq. Yanına qanat qoyaq görək. Necə olacaq? Artıq 10 dəqiqəlik qalb dərsindən. Aha. Gördüyünüz kimi yanına qanat işarəsi qoyuldu. Belə. Sonra format bölməsini incələməyə davam edirik. Format ses. Deməli, biz number öyrəndik. Bir keçirik alignment bölməsində. Alignment də düzləndirmə deməkdir. Demək, burada da yazıların istiqamətini dəyişmək olur, mətnləri düzləndirmək olur. Deməli, birinci üzərinə kliklədikdə belə bir hissə açılır. Burada, baxın, sol tərəfdə birinci baxıq. Text alignment, horizontal və vertikal var. Burada horizontal üfüqi deməkdir. Vertikal və şabili, o heç üfüqi və şabili düzləndirir.
Qurban istediğinizi seçirik. Artık çap dursun, düz dursun. Yani burada gördüğünüz sünür halkı düz. Bunu getirip böyle etsen artık o değişmiş olacak. Yukarıda, sağda. Yani metnin necə yazılmağını seçirik. Burada gördüğünüz tekst sözü necə fırlanırsa. Misal halda tekst sözü belə durur ve xananın içindeki yazıda bu tekst sözü kimi dayanacak. Yani onu burada təyin edirik. Yani dümdüz dayanır. Hal-hazırda yazımız bu cürdür. Gördüğünüz kimi ve eyni qaydada burada yazdı. Bu da dərəcəsini göstərir ki, hansı dərəcədədir. Buyurun, eşitirəm. Mən format sitesinden bağlı sual vermek istedim. Tamam ki, farklı kanalda, farklı valutalardan istifadə edelim. Dollar, euro, manat. Her seferinde o daxil olu formatı yenilemeliyim de elə. Aha, farklı xanalarda qeyd eləmək istəyirsə, hər xanaya ayrıca seçib qoymalıyam yerinə. Aydın, çok sağ olun. Buyurun. Ama elə bir şeye ihtiyacı olmayacaq. Bir ismen de uzun geldi yani her seferinde ona daxil olup onu Ha, formatlamaq. ama Ona göre dedim. aha, bilirəm. Elə bir şeye ihtiyacı olmayacaq. Bir dəfə qoyulur artıq. Çünki yani ya Azərbaycanda hansı bir şirkətsə yanına qoyacaq təbii ki. Və yaxud da dollarla verirsə pulu, manatı dollara, bütün hamısını manat yazacaq, sonda da dollara çevirəcək. Yəni etap-etap izah edəcəm də hamısını sizə. Manatla yazıbsa və ona lazımdır ki, bütün yazdığı, misal üçün, maaşı dollarla hesablasın. Hə, bütün maaşları dollara alacaq və avtomatik olaraq maaş manatların yerinə bunu dollara çevirəcək, 3500 manatı dollara çevirəcək, dollarla nə qədər pul eləyib. Və yanına da dollar işarəsi gələcək. Bunu avtomatik birbaşa hamısını edirlər, yəni. Onu da izah edəcəm. Ona görə ehtiyac qalmır tək-tək nəyisi düzəltməyə və yaxud da dəyişməyə. Buyurun. Hə, deməli belə davam edirik. Buradaydı. Hə. Deməli, birinci horizontalın daxilindəkilərə baxırıq. General, yəni ümumi bildiyimiz kimi solda ədəd, vaxt, tarif yazılır. Sağdan da düzləndirilir. Sonra keçirik leftə. Bu, yəni belə olacaq. Sol tərəfdən yazılacaq. Yazı bu tərəfdən başlayacaq. Və sağ tərəfində bitəcək. Yəni soldan sağa doğru düzləndiriləcək. Aha, daha sonra left. Left de yazını neyir? Soldan düzləndirir. Yəni ki, bir dənə ədəd yazsaq, o deməli məzmun sol tərəfdə, ədəd də sağ tərəfdə. Sağ tərəfdə sürüşəcək. Yəni hazır burada gördüyünüz kimi sağ tərəfdə görürsünüz. Ama eləsi olacaq ki, burada sol tərəfdədir. Burada isə sağ tərəfdə. Bunlar deyil. Sonra center ortada olacaq. Ortaya doğru düzləndirəcək. Right sağa doğru düzləndirəcək. Belə-belə yəni gelir. Sonra vertikala baxırıq. Deməli, vertikalda da yuxarıda yazını yuxarıda yerləşdir, ortada yerləşdir, aşağıda yerləşdir və yaxud da ki, deməli, kənarlarını düzləndirəcək. Belə, buradan da dediyim kimi tekstin yazılışını seçdik. Sonra keçirik tekst kontrola. Tekst kontrolda da yazılıb birinci raw text. Deməli, raw text mətni sətirdən sətirə keçirdir. Yəni ki, sansı məzmunu yerləşdirmək istəyirsə və xana kifayət eləmirsə, o zaman mətni sağdakı xanaya keçir. Yəni, burada yazı yazırdıqsa və yerləşmədisə, artıq özü avtomatik olaraq bu tərəfə keçir, bu birisi xanaya keçir, davam edir. Yəni, aradakı bu xətt itir və öz üçün davam edir. Amma sonra mən misal üçün bu birisi xanaya keçsəm və yaxud da bu tərəfə keçsəm, artıq bu davam elədiyim yazı görsənməyəcək. Bu xəttə qədər olan yazı görsənməyəcək. Qalan isə bunu elə bir ki, F xanasının altında qalacaq. Y5 elə bir ki, F5-in altında qalacaq. Amma gəlib təkrar Y5-in üzərinə vursam, artıq o yazını orada görəcəm. Yoxlayıb bir dənə baxaq. Buranı bitirin, sonra yoxlayıb göstərəcəm. Hamısını sizə bildim. Sonra ikinci gəlir shrink to fit. Bu da uyğunlaşdırmaq üçün sıxlaşdırmadır. Yəni ki, xana daxilində olan
hər hansısa bir yazını xananın ölçülərinə görə uyğunlaşdırır. Əgər xanaya bir yazı yerləşmirsə, yəni yazılı o qədər kiçildəcək ki, xanaya yazı yerləşsin sonuna qədər. Burada rap tekstdə davam edin, yəni hansı ölçüdə yazmışsansa, o ölçüdə artıq davam edib gedə bilirsiniz. Amma Shrek Tufit'də həmin ancaq bu xananın içində yazılma olur və həmin xananın böyüklüyündə içinə yazını daxil etmək mümkündür. Yəni nə qədər çox yazarsaq, yazı içində kiçiləcək ki, bu xanadan kənara çıxmayasın. Sonra merch xanaları birləşdirir. Yəni ki, bir neçə dənə qarşı xana varsa, onların birləşməyinə imkan verir. İndi bir-bir eləyə də baxaq. Misal üçün, rap tekst eləyirik. Və OK düyməsinə basırıq. Genel tekstdəki xanada da seyirmə mümkün olacaq. Muharbaydır. Formatda. Format sales. İki dəfə var da başqa format, formatın başqa hissəsi açılır. Ona görə, yəni formatın font bölməsi açılır və digərləri açılır. Bu ya xananın üstünə bir dəfə klikləyir. Rock text. Okey. Və gəlib. Tamam, gəlib yazıram. Gördünüz kimi. Ancaq 8-ə yazdım. Gördünüz, dəyişmədi. Çünki aha. Ancaq 8-ə yazdım. Çünki Shrek Tufit'dir. Yəni ancaq deməli bir xananın içinə yazdı. Yəni bu xanadan kənara çıxa bilmərsən deyir. Amma gəl bu xananın içinə yazsa baxaq necə olacaq. Gördüğünüz gibi gündüz devam ediyor. Merch eləmişdim çünkü. Yeni xananın arasında göstermiş çünkü artık başka xanaya keçmişim. Buna digər xananın üzerinde olsam da klikləsəm. Bu xananın üzerinde gəldirir və baxırıq burada. Aha. Deməli, match seans eləmişdim, xananın arası silmişdim. Shrek Tufit eləyəndə də xanadakı yazını gördünüz, çox xırda-xırda eləyib. Baxın, orada yazının, bütün yazının hamısını sadəcə bu xanaya yerləşdirib. Ki, sadəcə bu xanada yaz. Rap text eləsək də bu cür olacaq, gördüyünüz kimi. Belə digər xanalarda da başqa yazını yazacaq. Bu sadəcə belə olmalı. Böyütməliyik ki, artıq oradakı yazını tam görə bilək. Kiçik olduğuna görə bir hissəsi görsənir. Rap hal-hazırda göstərdiyim bu forma formasındadır. Yəni, xananın içini, mən yazdıqca xananın içini böyüdür və mən